Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Prezidenti İlham Əliyev məhkum edilmiş bir sıra şəxslərin Azərbaycan xalqının ümumimilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibətilə əf olunması haqqında sərəncam imzalayıb. Bununla bağlı Prezident az məlumat yayıb. Sərəncamla əf olunanların siyahısı ilə buradan tanış ola bilərsiniz.